Türkiye'nin meşhur kulübü Qurban Qurbanov'u istəyir ildə 2 milyon avro təklif etdilər Qurban Qurbanova. Bəzi adamlara deyirsən ki, 5 avro, tez 5 avronu milli pula, bizim pula çeviriyor. Deyəndə 5 manat tez avroya necə çevirmək lazımdır. Nə qədər edir? Belə düşünür. Beynində onu belə həll edir. İndi mən də 2 milyon avronu çevirdim bizim milli pula. Bir xeyli idi. Növbəti mövsüm Türkiyə Super Liqasında çıxış edəcək. Amitspor Qurban Qurbanov baş məşqçi postunda görmək istəyir. Təbii ki, istinad edirəm azərxəbər.com-a. O da Kitab24.az istinad edir ki, Diyarbəkir təmsilçisi təcrübəli mütəxəssisə 2 milyon avro məvacə verməyi düşünür. Qurban Qurbanov onların 4 namizədlərindən biridir. Digər namizədlər isə Gürgen, Klinsmann və digərləridir. Amma əsasən Qurban Qurbanov nəzərdə tutublar. Əlbəttə onlar növbəti mövsüm iddialı bir komanda qurmaq istəyirlər. Orada da təbii ki, baş məşqçi Qurban Qurbanov olmalıdır. Qurban Qurbanova da 2 milyon avro təklif ediblər Türkiyə. Qurban Qurbanovun birinci adını eşidəndə bizim redaksiyaya qonaq gəlməli idi. Qurban bir köynətdir da Qurbanov. Mən düşündüm belə. Sonra bizim redaksiyaya gəldi. Baxdım, gördüm doğrudan da dəyərli insanlardan birisidir. Gözəl insanlardan birisidir. Məncə o həm razılaşar, həm razılaşmaz. Deyir ki, hamı pul sevəndir. Yəni, təbii ki, seçim Qurbanovun özünündür.